первый раз пришли в клинику Бейер Давид к Давиду и Йосефу. Мы с Молдовы. У нас были очень... Мы очень счастливы, что попали к Давиду и Йосефу, потому что у нас есть надежда, что у нас сына все впереди и все будет хорошо. И сколько ему? Ему 6 лет, зовут Самуэль. Самуэль. Самуэль, Самуэль'in да. 6 yaşı var. Əziz tamaşaçılarımız Moldova'dan gəliblər və İsrail'de de bir dəfə artıq müalicədə olublar. Və çox xoşbəxtdilər ki, onlar David bəyi və Yosefa xanımı tanıyıblar. Продолжайте, пожалуйста. Да, нам наши врачи всегда говорили, что это не лечится и что нету... Просто заниматься ребенком, и это все так на всю жизнь, да, будет. Когда мы нашли Давида и Йосефа, у нас появилась надежда, да, он не спал ночью, он не кушает, он нас не понимал, он ни с кем не играется, не контактирует, он всегда сам по себе играется. Bizə həkimlər hər zaman söyləyirdilər ki, siz bunun yəni sona qədər müalicəsini edə bilməyəcəksiniz, uşaq sağalmayacaq, yalnız və yalnız hansısa deyək ki, məşğələlər hesabına nələrəsə nail ola bilərsiniz. Uşaq yatmırdı, normal yemirdi, yatmırdı, yemirdi, sonra nə idi? Ümumiyyətlə, bizimlə ünsiyyəti yox idi, bax, bu problemlərlə yaşayırdıq və 6 yaşlı Samueldən gedir söhbət. Davam edin, продолжайте. Да, я думаю, родители понимают, какие симптомы у детского аутизма, да, они где-то там везде летят, они постоянно их надо тянуть сюда, в наш мир, да, чтобы он не зацикливался, да, он был не рядом с нами ребенок, да, как будто он есть, но его нету тут, да, возле нас. Дәшетте бақын, әз тамашашыларымыз, валидейн дейр ки, ушақ, sanki bizim yanımızdadır, amma bizi sanki görmür. Yəni, bizimlə təması yoxdur, kontaktı yoxdur. Sanki var, amma həm də yoxdur. Bu, bilirsiniz, bu valideynlər, bax, bu şeyləri danışanda, Elmirə xanım, Talil müəllim, adam özünü o valideynin yerinə qoymağa da çətinlik çəkir ki, bu valideyn gör nə qədər bu ağırlığı hiss edir. Biraz öncə biz danışırdıq ki, bu valideynlər uşaqlarından, belə deyim də, imtina edənləri var. Bəzi valideyn, bəlkə də, mən belə düşünürəm, psixoloji olaraq bu ağırlığı yükü çəkə bilmir, daşıya bilmir. O qədər gərək güclü iradəyə, güclü psixoloji, belə deyim də, güclü insan ola biləsən ki, onu daşıya biləsən. Neçə yaşı var Amnaxam? Сколько вам лет? Сколько вам? Мне 28. 28 yaşı var, uşağın 6 yaşı var. Görün, valideyn nə deyir? Deyir, uşaq var, amma elə bil yoxdur yanımda. Bu nə qədər insan güclü olmalıdır ki, onu, o istirabın içərisindədir o valideyn. O valideynlər ona görə anlamaq lazımdır. Qınamaq yox, yalnız anlamaq. Продолжайте. Да, поэтому мы уже тут... У Давида, когда приехали, мы уже знаем, что тут нам помогут, и тут для нас будущее есть, да, слава Богу. Мы просто счастливы. Сейчас он ночью спит, мы высыпаемся, да. Он нас понимает, он выполняет команды, он контактирует с другими детками, играется, да. Уже не, еще, конечно, надо ему больше контактировать, но это начало, да. Мы просто счастливы. Потом... Ушах, артык бизимлә дейр, контакта гирип, артык командалары баша дүшүр, артык бизи аллыйр. Гөрүн, неге хошбәхт гөрүнүр о ханым, о ана, да, генч ана. Насчет еды, теперь он пытает... Ну, да, он еще как привык кушать одно и то же, но сейчас он старается пробовать что-то новое, да, он не зацикливался на одном и том же, он теперь пробует что-то... Что-то вкуснее, что-то понормальнее, да, чем обычное мучное что-то. Дай Бог, слава Богу. Мы просто Валидейн görür, нəyə sevinir. Uşaq, bu autizm əlamətləri olan uşaqlar adətən bir neçə ərzağı yiyirlər. Yəni, başqa bir şey yemirlər. Yəni, valideyn onun qarşısına nə qədər cürəbə-cürə təamlar, yeməklər düşsə də uşaq onu dadmayacaq. Valideyn indi sevinir ki, uşaq ən azından başqa bir, deyək ki, bir toyğun da dadına baxır, bir yumurtanın da dadına baxır, bir kartofun da dadına baxır ki, onun dadı necədir,